Qəşəng insan baxır, valeh olur. Mütləq seyr etmək lazımdır. Sən bunlara baxıb valeh oldun. Mən də sənin üzərində olan... Görürsən. Dəyişiklik hiss elədim. Xarı bülbülə, bəli, studiyamızda gözəlliklər var, təbii ki, çiçəklər var. Amma onlardan ən gözəli, bizim üçün ən dəyərlisi, ən qiymətlisi, baxın, xarı bülbül gəlib bugün studiyamıza. Bu barədə biz danışacaq təbii ki, amma ilk öncə istəyərdim qonağımıza təqdim eləyək. Böyük məmnuniyyətlə. Bitki mütəxəssisi Rufan Əmirəsanov bugün bizim studiyamızın qonağıdır. Gəl elə yaxınlaşaq qonağımıza. Sabahınız xeyir olsun. Təşəkkür edirik ki, studiyamızı bu cür belə gözəl çiçəklərə qərq etmişsiniz. Xüsusilə hər birimizə əziz doğma olan bu xarı bülbülü dipçəyi də belə də gətirmişsiniz. Hətta bizə də hədiyə etdi. Baxın, buradadır. Kimi onu suya qoydu dərhal. Etiraf edim ki, ilk dəfə görürəm. İlk dəfə toxundum mən bu çiçəyə. Bugünkü mövzumuz xarı bülbül haqqında olacaq. Bizim simvolumuz olan bir, rəmzimiz olan bir haqqında. Zəfərimizin simvoludur. Təbii ki, təbii ki. Sadəcə olaraq bir şey xatırlamaq istəyirəm. İndi hazırda isə onu da göstərəcəm. Xarı bülbül soğan sayığı bitkidir, kartof sayığıdır. Vegetasiya dövrü aprel ayından iyul ayına qədər üstündə gülü qalır. Sonra bitki yavaş-yavaş yarpaq hissəsi və tam olaraq budaq hissəsi tələf olunur. Bundan qorxmaq lazımdır. Soğanı təbii ki qalır. Soğanı da kartof sayığı bitki olduğu üçün. Hətta bir şey deyim, bunun elmi adı, xarı bülbül indi bizim rəmzimiz olduğu üçün, elmi adı ofiris gelir. Ofiris də Yunan dilində qaş deməkdir. Yəni, bunlar da bir orxideya cinsinə aiddir, 35-ə yaxın növ var. Qafqaz sıra dağlarında, böyük Qafqaz sıra dağlarında, kiçik Qafqaz sıra dağlarında bunlar qarşınıza çıxa bilər. Amma sırf xarı bülbül Qarabağ zonasında, bildiyiniz kimi Qarabağın həm florası, faunası zəngin olduğu üçün, oradakı cıdır düzündə, təbii ki, orada təbiəti və orada Qarabağ zonasında, əsas da Şuşa zonasında cıdır düzündə böyüyən xarı bülbül bunlardan fərqlənir. Ofiris mamiyas növüdür, bu isə ofiris sakafs. Bizim üçün fərqləməz, əsas odur ki, xarı bülbül adlanır və bizim üçün hər bir növüdür. Bunu biz dipçəkdə evdə yetişdirmək mümkündür. Təbii ki, çoxlarını indi düşündürən sual. Ən çox maraqlı suallardan biridir. Təbii ki, bunu yetişdirmək olar, amma sadəcə olaraq unutmayın ki, bu bitki dağ havasını sevən bitkidir, sərin yer mütləq lazımdır. Apşon yarması bizim istilər həttən artıq isti olduğu üçün, məsələn, səhər saat 9-da yay dövründə bir də görürüz, 30-32 dərəcə isti olur. Bu bitki üçün çox belə deyək də, bitkini tələf eləyən bir tərəfdə, əlverişli deyil. Deməli, digər bitkiləri biz eyvana çıxarırıqsa, onlar daha çox günəş altında olsunlar. Bunu əksinə, gərək ki, səhərinə və bir qədər çölgə keçirək. Suya da az meyilli bitkidir. Yəni, siz bunu, belə deyək, bayırda dəkə bilərsiniz. Yarı kölgəli yerdə istifadə edə bilmək olar və eyni zamanda güllənir. Bu, mən siz şəxsən indi hal-hazır açdım kök sistemini göstərəm. Kök sistemi sırf kartofdan ibarət bir... Baxın, Novruz kömək eləyəcək biz onu göstərəm. Bu, kartof sayığıdır. Su az tələb edən bitkilərdən biri sayılır. Su az tələb edən. Az dedikdə mütəxəssis fikri, yanaşması və tövsiyəsi. Tamam, belə deyək, 5 gündən bir az miqdarda su verilir. Bir də yalnız torpaq dəkilməlidir. Yəni, tofda, yüngül maddə xoşlanmır. Qarışıq olmalı deyək. Təbii torpaq. Təbii torpaq, yəni zəngin torpağa ehtiyacı var. Çünki bu bitki, belə deyək, dağ abı havasında böyüdüyü üçün, revlevlərdə böyüdüyü üçün o abı havanı istəyir. Yəni, onu şəraiti yaratmaq lazım. Bəli, şərait yaranmasa, təbii ki, gül solacaq. Bunu isə heç kim istəməz. Nəinki xarabı. Tamamilə doğrudur. Digər güllərdə eyni. Üstəgəl, həssas yanaşma və ona xüsusi yanaşma dedik də söhbətlər. Çünki bu təsdiq olunmuş faktı siz də təsdiqləyirsiniz. Bəli, bəli, təbii ki. Güllər bizi eşidir, duyur. Siz dəfələrlə bir sıra xarici ölkələrdə, o cümlədən Niderlandda olmuşsunuz və hətta bugün özündə ustad dərsləri keçirsiniz. Tamamilə doğru. Nə yaxşı ki, sizin kimi gənc mütəxəssislər var ki, müraciət etdikdə dərhal reaksiya verib, bizə də kömək edirsiniz. Buyurun, bir də eyni zamanda bir şey deyim, bunun stebili, yəni bitkinin maksimum 40-50 cm olur və üstündə gülləri 10 ədəd ola bilər, minimum 4, maksimum 10 ədəd olur. Sayım deyirsiniz. Hamısı eyni zamanda mı? Yəni, burada məsələn 4-5 dənə köş ibarətdir, yəni bir qabın içində. Sadəcə olaraq açma dövrü iminli bir güldən 10 ədəd rast gəlir. Birdən hamısı açır, yoxsa? Tamam, doğru. Burada 4 ədəd var, baxın, 4 ədəd. Sayma azalar. Yox, yox, saymıram, sadəcə baxmaq istəyirəm. Hətta 5 ədəd. Regionlarda da, məsələn, mən bir söz deyim, bu ofiris cinsi elə bir bitkidir ki, 35-ə yaxın növləri var. Qarabağ zonasında böyüyən ofiris, yəni xarı bülbül dediyimiz, onun gülləri daha böyük olur. Eyni zamanda bu xarı bülbül rəmzi olan
qənətlərində çəhrayı çox iştirak edir. Amma bu bölgələrdə böyür. Məsələn, ən yaxın bizə Xızı dağlarıdır. Orada rast gəlilən bir bitki sayılır. Kafkaz sıra dağları, böyük, kiçik və eyni zamanda Talış dağları, Zakafqaziyada böyüyən bitkilərdir. Hətta Türkiyədə də, Yunanistanda da xarbülbül var. Sadəcə olan cinsi ailədir. Sırf Qarabağda böyüyən xarbülbül fərqlənir. Bəli, tamam. Bəli. Efendim, ənənəvi sual. Bax, indi bu bitkini bəli. Başqa bir dibçiyə köçürmək lazımdır, yoxsa özü üçün yaxşı şəraitdə inkişaf eləyəcək? Hə? Çünki 4-5... Yox, bir şey xatırladım ki, bunun kök sistemi, kartof sayığı olduğuna görə yeri nə qədər belə yığcam olsa daha məsləhətdir. Yığcam olsa. Özün daha rahat hiss tamam edəcək. Tamam da, çünki bu... İnkişaf gedəcək gülə, bəli, bəli. Çünki bilirsiniz, kartof sayığı... Kartof sayığı bitkilər ümumiyyətən yeri xoşlayır ki, balaca olsa heç bir fəsad yaratmır. Amma əksinə, başqa bitkilər, məsələn, kök sistemi inkişaf edən bitkilər olsa, təbii ki, yeri geniş olmalıdır. Mütləq. Bəs indi necə, əgər əldə olunsa, onu əkmək mümkündür, yoxsa... Təbii ki, əkmək olar. May ayına qədər deyilirsiniz ki, hə? Bəli, may, iyul ayına qədər, hətta iyul ayına qədər üstündə gül görmək olar. O da abu havadan asılı olaraq şəraitdən. Yəni, sərin yerdə saxlasanız, vegetasiya dövrü o ərəfiyə düşür. Və sonradan bitki tələf olunur və yenidən başlayır fevral ayında formalaşır. Yəni, bundan qorxmaq lazım deyil. Xeyr. Kartof sayağı olduğu üçün kartofunu sağlayır və yenidən başlayır formalaşmaq. Və sonra o kartof kök, yəni soğanaq yenilənmir, elə eynisi qalır, neçə il yəni? Yox, əslində artır. Bitkilər, məsələn, yenisi çıxır, digəri tələf olur. Bəli, tülpanlarda da o soğan sayığı bitkilər ümumiyyətən hamısında kök prosesində baş verir. Əslində tülpandan yola çıxaraq mən də bunu düşündüm. Bəli, yəni tülpan sayığı da soğan sayığı sayılır, bunlar kartof sayığıdır. Yəni bunlar da belə deyək, tam inkişaf eləmək üçün, məsələn gülləndə, gül dövrü yetişəndən sonra başlayır vegetasiya bitkidə soğanların sayı artmağa, balaca ballar verməyə və sonradan siz onu artıra bilərsiniz. Amma buna ürək lazımdır. Təbii ki, buna biraz yanaşmaq biraz. Yəqin ki, ona birləşik şəkildə olmur. Kiçik-kiçik ayrı. Tamamilə doğrudur. Tam əksinə, mən elə gəl, biz onu oradan çıxartmaqla o digər soğancıqları gülün ömrünü uzadırıq ki, onun yerini dağıtmasınlar. Bəli, uzun müddət yaşayan bitkilərdən biri sayılır. Bunu hansı fəsil etsək daha yaxşıdır? Ən yaxşı vegetası sentyabr ayına mövcud olunur. Yəni, o ərəfədə açıb baxılır kök sisteminə ki, köklərdə artım varsa, siz onu ayıra bilərsiniz. Əlbəttə ki, hər bir gül, bitki, xüsusilə xarbülbülünə söhbət açırıqsa, individualdır. Amma onların yaşama ömrü, əgər biz rəqəm ekvivalentinə çevirsək, nə qədər sürür? Hələm ki, təqribi hesablanılmayıb, amma çox illik bitki sayılır. Çox illik bitki. 10 il, 15 il. Dağda yaşadığı üçün, bəli, tamamilə doğru. Nəticəyə gəlmək olar ki... Biz ev şəraitində, məsəl üçün... Ev şəraitində, hələm ki, bu bizim üçün yenilikdir. Amma çalışırıq ki, yəni çox uzun müddət qala bilər. Düzgün yanaşsaq. Onda əslində, gərək ki, həssas yanaşasan, torpağı qarışıq olmasın. Tamam, doğru. Günü bir o qədər də sevmir. Bəli. Sərinə üstünlük verib. Yarı kölgəli yerdə saxlasın. 5 gündən bir sulamaq məsləhətdir. Tamam, doğru. Bunları əməl etdikdə nəticə bax belə olacaq. Göz qabağında ürəyinizin... Ümumiyyətlə, bir söz dediyim sizə, indi üzü belə deyək, yay dövrünə gedir. Bitkilərdə belə bir məsələ var ki, yay dövründə günəş çox olduğu üçün bəzi bitkilər, hətta bayır bitkilər, mən məsələn orada təqdim eləmişim sizə, petunyalardır, asklopetunyalar. Rəhləri də görürsünüz, səhrayı və eyni zamanda. Mən buna amil şahid olmuşam ki, məsələn, bitkilər də fotosintez güldən aldığı üçün təbiətdə tünd rəhlər çox qalmır. Açıq rəhlər yay dövründə daha üstündə çox qalır. O da nədən ibarətdir? Fotosintez, məsələn, günəşlə təmasda olur. Açıq rəhlər, məsələn, tamamilə doğrudur. Amma açıq rəhlər daha çox qalır. Ona görə ona da üstünlük verməyiniz məsləhətdir. Məsələn, bir bitki var ki, tünd rəhdə geran əkilir və eyni zamanda açıq rəhdə. Yay dövründə biri qalır, biri qalmır. Yəni, gülü tez tələf olunur. O da sonradan araşdırma olundu ki, günəşin də fotosintezinə əlaqəsi olaraq rol oynayır. Bəs qış mövsümdə necə balans yaranır? Qış dövründə, təbii ki, qış dövründə günəş az olduğu üçün, sərin olduğu üçün hər ikisi davamlıdır. Bəs digər bitkilərlə bağlı bizə nə məsləhət verə bilərsiniz? Məsəl üçün, anturium. Nəhayət ki, gəldi sənə... Yoxsa dəfə-bədəfə spesifilium, qadın gülü, qadın gülü, amma anturium bax, kişi gülü. Anturium haqqında məlumat verə bilərəm. El arasından buna kişi xoşbəstliyi deyilən bir bitki sayılır.
Həssas bit. Məsələn, niyə xoşbəxtlik mənə yaxın olsun? Bəh, qucaqlamısan. Səni Gülbaş Batı filmdə görsən, studiyada 3 məkanda var. Hələ ötən dəfə Rufa müəllim nəzər saldı və dedi ki, yox, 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 buna mütləq qida vermək lazımdır, bunu yenidən əkmək lazımdır. Hətta gətirdiyiniz gülü də əkdiyinizə görə təşəkkür edirəm. Sizə sağ olun, təşəkkür edirəm. Bu bitki haqqında sizə bir məlumat verim. Deməli gördüyünüz antilum bitkisi el arasında buna deyirlər kişi xoşbəxtliyi. Su sevməyən bitkilərdir. Sevmir. Az su sevəndir, kök sistemidir. Məsələn, bunu da artırmaq olur. Bunu artırmaq yalnız belə deyək, yarpaq hissədən yox. Kişilər belədir, onlar kapriz eləmir. Nə varsa onunla kifayətlənir. Tamam, kök sistemindən ayrılır. Yeni budaqlar ayrılır və artıra bilərsiniz. Sulama qaydası. Köklərdən tamam. Nə etməliyik? Kökü çıxartmalı, kəsməliyik. Köklər yan hissəsinə, yox, kəsilmir. Suda saxlamaq lazımdır əkmədən öncə. O artıq olacaq ikimanla ya da ki, yer bari. Belə deyək, tam görürsünüz, təzə köklərdir, təzə budaqlardır. Onu ayıra bilərsiniz, o kök sisteminə bir yerdə ayrılır. Onu birbaşa torpağa əkirik, yoxsa suda saxlamaq lazımdır? Torpa, birbaşa torpa əkirsiniz və qidalandırırsınız. Və fosfor tərkibi daha yüksək olan, fosfor bitkinin kök sisteminə daha kömək eləyir. O tərkibi daha yüksək olan MPK-lardan istifadə eləyəsiniz. Ənənəvi sual, əgər yarpaqların kənarında bu cür hallar yaşanırsa. Özüm bu halda gətirmişəm göstərmək üçün. Deməli, bitkinin yarpaq hissəsində, uç hissəsində quruma baş verirsə, saralma baş verirsə, sıfır rütubətlə bağlı bir prosesdir. Bitki sərin yer xoşlayır, tropik olduğu üçün. Əgər yan tərəflərində qaralma baş verirsə, bütün bitkilər amil olunur, deməli, su ilə bağlı problem var. Həddən artıq çox su məruz qalmış olur. Əgər yarpağın içərisində xallar, ləkələr əmələ gəlirsə, deməli, bitki göbələk xəstəliyə məruz qalır. O da yenə sudan bağlı olur. Su həddən artıq çox verilir, başlayıb bitkidə fəsadlar baş verməyə və göbələk xəstəliyə məruz qalır və yavaş-yavaş da xəstəlik daha da genişlənir. Bəlkə filtr su vermək məsələdir? Ümumiyyətlə, bitkini düzgün sulamaq. Bitki xoşluyu kökü nəm olsun. Fərq eləmir. Hansı bitki olu olsun? Kökü nəm olsun? Hər zaman mənə bir məqam da maraqlıdır. Bax, misal üçün, dipçəkdə gül açdı, gül soldu. Bunu biz nə etməliyik? Kəsməliyik, yoxsa özünü quruyub... Yox, yox, yox. Siz bunu mütləq kəsməlisiniz ki, çünki belə bir şey var ki, bitkilərdə canlı olduğu üçün, siz tələf olmuş gülü kəsməlisiniz ki, yeni gülə kömək eləsin. Əgər siz bunu kəsməsiniz, tamamilə doğrudur, siz bunu kəsməsiniz, bu gülü inkişafı dayana bilər. Kəsmədəki lap dibindən olmalıdır. Təbii ki, alt hissədən kəsilir, bir santı bıraxılıb, kəsilir ki, köhnə güllər, yeni güllərindən əvəz olsun. İstəyə bilin, yəni köh sistemi kömək eləsin, bilirsiniz, burada siqnal var və o kömək eləyəcək təzə güllər. Bəs bu yarpaqlara gəldikdə, onlar necə? Yarpaqlara gəldik ki, yarpaqlarla mübarizə aparmaq, dərman, qidala, eyni zamanda zərər vericilərdən istifadə eləməzsiniz. Deməli, fungicid, insisiq tərkibli dərmanlar var, hansı ki, fungicid, belə deyək, zərər vericilərə qarşıdır. İnsitik də isə göbələk xəstəliyinə məruz qalanda istifadə olunur. İkisini bir yerdə qatışdırıb vuranda effekt daha çox olur və bitkinin bu yarpağı düzdür, düzəlməsə də onun qarşısını alır, yeni yarpaq bu yarpağı əvəz eləyəcək. Bu yarpağı da kəsirik. Tamam da olur. Maraqlı mövzudur, o qədər genişdir və bizim özümüz üçün də o qədərcədə bu mövzu yaxındır. Heç istəmirik onu yekunlaşdıraq, amma artıq verilişimizin sonuna doğru irəliyirik və... Təşəkkür edirik, dəyərli məlumatlar üçün, eyni zamanda bizi xarı bülbülə, yəni studiyamızda qovuşdurduğunuz üçün xatırladaq ki, studiyamızın qonağı bitki mütəxəssisi Rufan Əmraslanov idi. Çox gözəl məlumatları bizimlə bölüşdü. Uzaq məsafəni qeyd etmişsiniz, zirədən durub gəlmişsiniz səhərin bu çağında. Çox sağ olun, təşəkkür edirəm. Yolunuz açıq olsun, əməkdaşlarınıza salamlarınızı çatdırın. Sağ olun, minnətdarım. 2 saat qurtardı Emil. Proqramımız artıq yekunlaşdı. Ən böyük təşəkkür hər zaman olduğu kimi bizim dəyərli tamaşaçılarımıza düşür. Bütün səhərləriniz xeyri açılsın deyirik. Və balaca bir təşəkkürüm də təbii ki, hər zaman gözəl qeymlərini mənə ərmağan eləyən Çinici Mağazalar şəbəkəsinə də var olun. Bəli, biz səhər çağı bizimlə birlikdə olan Cəfərlinski və Salisti Türkiyədə təşəkkürümüzü bildiririk. Gəlin dostlar, gizlənmişdiniz də qaraçı arxasında. Sizin ifanızla bu səhər çağını bitirəcək. Ən böyük təşəkkür Əlisəbinən də qeyd etdiyi kimi bizim tamaşaçılara düşür ki, hər səhər çağını gözləyib, onlar bizimlə səhərlərini keçirlər. Bütün səhərləriniz xeyrə qənşərə açılsın. Görüşənə dək, salamat qalın. Vətənim verdi mənə namunu mən Vətənim əncə onu
sevgili mehbubi meniye. Vətənimdir, vətənimdir, vətəniye. Kəlbimə sevgili mehbubi meniye. Vətənimdir, vətənimdir. Vatanımdır, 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 vatanımdır.